Qırğızstan qoşulmama hərəkatına üzv deyil, biz sadəcə müşahidə edirik. Burada olmağımızdan çox məmnunuq və bizi dəvət etdiyinə görə Azərbaycana təşəkkürümüzü bildiririk. Hesab edirəm ki, bu çox önəmli təşkilatdır, xüsusən belə bir çətin dövrdə. Hər şey çox yüksək səviyyədə təşkil olunub. Burada aparılan müzakirələr, səslənən fikirlər çox vacibdir. Biz hər zaman açıq diyaloğun tərəfdarıyıq. Bir çox məsələlər üzrə müzakirələr aparılır və fikrimcə bu çox yaxşıdır. Konfrans uğurlu keçəcək. Burada bir çox insan var və məsələlərin həllinə yanaşmalar da fərqlidir. Bakıda beynəlxalq tədbirlərin keçirilməsi Azərbaycan üçün böyük nailiyyətdir. Belə mötəbər tədbirlərə Azərbaycanın ev sahibliyi etməsi bizi sevindirir. Sülh və əminamanlığın dünyada təbliği vacib məsələdir və bu sahədə müzakirələrin keçirilməsi beynəlxalq əməkdaşlığın güclənməsinə də müsbət təsir göstərir. Fikrimcə, maraqlı müzakirələr olacaq.